Bildiyiniz kimi, məlum bəyanata əsasən 5 il müddətinə Rus sülh məramları Azərbaycanda olacaq. Buna nə ehtiyac var idi, yoxsa nəsə ehtiyac var idi, yoxsa lazım idi bu sülh məramların Qarabağa gətirilməsinə? Döyüş əməliyyatları elə gedirdi ki, çoxu 2-3 günə erməni ordusu tam məğlub olacaqdı. Azərbaycan ordusu Xankəndinə daxil olacaqdı. Ondan sonra bütün Qarabağ ərazisi Azərbaycanın nəzarətinə keçəcəkdi. Rusiya heç bir imkan verə bilməzdi ki, Cənubi Qafqaz bölgəsini nəzarətdə saxlamağa imkan verən Dağlı Qarabağ münaqişəsi belə tezliklə sona yetsin və o, bu çox gərəkli və onun üçün dəyərli olan nəzarət alətini itirsin. Ona görə Azərbaycanı hədələdi və müharibənin dayandırılması razılığını Azərbaycandan aldı. Mənə elə gəlir ki, bu razılığın şərtləri Azərbaycan üçün çox şərəfli idi, xeyirli idi. Ermənistan ordusu Dağlı Qarabağın ərazisindən çıxır, Şuşa bizdə olur. Ateşkəs bəyanatına qədər Azərbaycan ordusunun azad etdiyi bütün ərazilər Azərbaycanın tam şəksiz nəzarətinə qalır. Azərbaycana inanmayan ermənilərin təhlükəsinə təminat vermək üçün Rus sülh məramları gəlir. Bəli, bu baş verdi. Amma indi çox təhlükəli bir məqam yaranır. Çünki dünən Putinin Rus dövlət televiziyasına verdiyi müsahibədən belə anlamaq olur ki, Rusiya çox istərdi ki, Ermənistan Dağlı Qarabağın müstəqilini tanısın. Bundan sonra təbii ki, Rusiyadan asılı olan bir neçə qondarma, qurum, Cənubi Osetiya, Abxaziya, Tenistriya, onları da tanıyacaqlar. Nauru, 1 milyon dolar versələr, istənən tanıyan, dövləti tanıyar. Hamas, Nikaragua, Suriya, bunlar tanıya bilərlər. Və sonra başlayacaq tanınmamış Respublikanın əhalisinin siyasi və humanitar hüquqlarının müdafiəsini təmin edən Rusiya və təbii ki, dünya onlara rəğbətlə yanaşacaq Rusiya. Onlar əgər görsələr ki, Azərbaycanda, dövlət televiziyasında erməni xalqına rəsmi qarşı təhqir və nifrət kampaniyası davam edir, necə ki, bundan əvvəl 20 il davam eləmişdir Rusiyanın göstərişi ilə və indi də davam edir. Səfirlikdən mi, yoxsa yenə Rusiyanın göstərişi ilə mən anlamıram. Və əgər bundan sonra Azərbaycan tərəfi nail olmasa ki, Türkiyə ilə Ermənistan arasında sərhədlər açılsın, ticari, insani, siyasi münasibətlər bərpa olsun, normallaşsın. Azərbaycan özü Dağlı Qarabağ və Ermənistanla bütün yolları açsın, insani ticari münasibətlə başlasın və bunu tamam şəffaf şəkildə eləsin, dünyaya göstərsin ki, bizim erməni xalqına qarşı heç bir düşmənçiyimiz yoxdur. Və belə olan şəraitdə Rusun məkirli planı işləməyəcək. Və biz hətta qərb təşkilatlarında cəlb eləməliyik ki, gəlin yerli Qarabağ ermənilərini, nə qədər qalacaq mənim 15 min, 20 min, 30 min bilmirəm. Amma Azərbaycan xalqı və erməni xalqı arasındakı münasibətlərin normallaşmasında bizə yardımcı olun. Bunu da şəffaf şəkildə edəməli. İndiyə kimi Azərbaycan hökuməti bütün bu əlaqələrə qəti mani olurdu. Düşmənçilikdən yaxılsızlığını mən anlamıram. Amma biz əgər bu siyasəti aparmasaq, günü sabahdan erməni xalqına qarşı təhqir, aşağılamaq siyasətini dayandırmasaq və təcili tədbirlər görməyə başlamasaq, bəli, İndi Paşinyanı devirəcəklər, onun yerinə fərz edək, Robert Kaçeryan gələcək. Robert Kaçeryan gələn kimi Dağlı Qarabağın müstəqilini tanıyacaq və sonra başlayacaq onu qondarma qurumları tanımağa və sonra münaqişə sırf siyasi səfqiyə keçəcək və güya ki, Dağlı Qarabağın hakimiyyəti Azərbaycanla münasibətlər qurmaqdan imtina edəcək. Bunu imkanı vermək lazım deyil. Yəni, qarşıda gözlənilir ki, Qarabağa müstəqillik verilə bilər. Qarabağa müstəqillik verilə bilər, yox. Qarabağ müstəqilliyini Rusiyadan asılı qurumlar və qüvvələr tanıya bilər.
Bu təhlükəni görərək Azərbaycan siyasətin dəyişməlidir. Bəs bu məlum bəyanatla, imzalanan üç tərəfli bəyanatla müharibənin başa çatdığını hesab etmək olar mı? Müharibə sona çatıb, amma münaqişə sona çatmayıb. Müharibə sona çatıb. Əlbəttə ki, Azərbaycanın şəxsiz qələbəsi ilə sona çatıb. Amma münaqişə qutarmayıb. Çünki münaqişəni törətmiş, qızışdırmış, idarə etmiş dövlət öz hərbi qüvvələri ilə gəlib Azərbaycana. Burada bir təhlükə var. Və bu təhlükəni aradan qaldırmaq üçün Azərbaycan tərəfi gərək tədbirli və ağıllı siyasət yürütsün. Zərbiş bəy, artıq bir neçə müddətdən sonra Qarabağda yaşayan ermənilərlə Azərbaycanlılar birgə yaşayacaq. Bu, hər iki dövlətin apardığı siyasətin nəticəsində bu iki xalq bir yerdə yaşaya biləcəklərmi və nəzərə alsaq ki, ortada bir terror faktları var? Nə olsun, terror aqlanan bütün erməni xalqı edib, yoxsa ayrı-ayrı terrorçular edib. Ayrı-ayrı terrorçuların günahı bütün kollektiv şəkildə erməni xalqının üzərinə düşür. Bizim də aramızda o qədər cənilər var ki, adam da öldürür, terror aktı da eləyir, baş da kəsir, qulaq da kəsir. Bizim xalqımız ona məsuliyyət daşıyır. Azərbaycan xalqını götürək, 1% rüşvət alır. 99% ona məsuliyyət daşıyırmı? Yəni, məsələni kollektiv məsuliyyət müstəvisində qoymaq lazımdır. Heç bir xalq kollektiv məsuliyyət daşımır. Amma bu millətlər arasında baş verir. Məsələn, ermənilərin Azərbaycanlılara qarşı bu raket atmaları, ülkə hədəf olmaları. Hər bir ermənin raketi var. Erməni raketi adır. Yoxsa raketdən istifadə etməyə bacaran, müəyyən rütbəsi, məqamı, orada məqamı olan adam atır. Ona da əmri bütün erməni xalqı verir. Yoxsa ki, onlar müəyyən dövlət vəzifləri, hakim vəzifləri tutub bu əmri verirlər. Mən çox məsləhət görərdim ki, Azərbaycan tamaşaçıları, Azərbaycan xalqı barbar əsrlərin yadigarı olan kollektiv məsuliyyət məfhumundan xilas olsunlar. Əvvəl belə olurdu ki, fərz eləyək. İki, hansısa bir münaqişə ətrafında iki tərəf yüzə gəlirdi. Bir tərəf qalib gəlirdi, o biri tərəfin bütün əhalisini qırırdı, əzirirdi, əsir götürürdü, öldürürdü. Şəhəri mühasirə alırdı. Şəhərin müdafiəsini, müdafiəsində rəhbərlik edən insanlar və qurumlar vardı. Əgər məğlub olurdularsa, gəlib şəhərin bütün əhalisinə çevirilir. Bu, barbarlıq dövrünə son çatmıyor. Bu, 21-ci əsrdir. Mən Azərbaycanlıyam. Götürək, Moskvada hansısa bir Azərbaycanlı bir nalayiq hərəkət elədi, qanunu pozdu. Mənə onun cinayətinin ləkəsi mənim üstümə düşür. Mən nə eləmişəm? Mən öz əməllərimə məsuliyyət daşıram. Odur ki, bütünlükdə erməni xalqı demək lazımdır ki, erməni xalqının müəyyən ola bilər günahları var ki, hansısa dələduzlara inanıb, hansısa şirin nağlara inanıb, uyur məsələ. Amma yadımıza salıq ki, bizim də xalqımız nə qədər şirin nağlara, xəyal plovlara uymuşdu vaxt ilə. Odur ki, kollektiv məsuliyyət məfhumundan qaçmaq lazımdır. Erməni xalqı ilə Azərbaycan xalqı son 100 ildə, 75 il din yanaşı, mehriban yaşayıb, 25 il müharibə aparıb. Özümüz aparmamışıq. Bizim nə hərbi sənayimiz var, nə başqa bir şey. Bunu kənar qüvvələrin təhriki ilə, içərimizdən olan cinayətlər, ünsürlər, təşkilatlar bizi vuruşdurublar xarici qüvvələrin xeyrinə. Bu adi bir həqiqətdir də. Cəfər Cabarlı demişdi, 1905-ci il piyesində demişdi, atan qazaqlardır. Zərbiş bir xaric, yəni xaric təpkili deyilmi ki, məsələn, o evləri yandırın və yaxud o meşələri qıran talayın? Onları çəkib göstərirlər də. Britaniya jurnalisti çəkmişdi ki, necə demək, erməni uyunsazı qucaqlayıb gətirir, qoyur yük maşınına. Hər şeyi yükləyib, sonra ağacı kəsir, sonra evin yandırır. O bunu göstərir. Jurnalistikanın çox dəyərli qanlanan biri odur ki, demə, göstər. Britaniyalı jurnalist daim öz tamaşaçısına demiş ki, baxın, bu barbar, bu yırtıcı, bu vəhşi, geridə qalmış, qeyri-zəkalı adam görün nə edir. O bunu demədi. O bunu göstərdi, bir dəqiqəlik söz etdi. Ağıl adam hər şey başa düşdü. Ki, bu adamlar xəstə adamlardır. Yüz illik ağacı kəsirsən ki, düşmənə qalmasın. 3 il, 5 il, 10 il işlətdiyin unitazı qıcalıb aparırsan. Evin damın divarlarını sökürsən, pəncərəsini sökürsən, sonra da od orasan. Demək, sən nəsən? Qeyri-mədən adamsın. Demək, Zərdüş bəy, dünən artıq Türkiyə Böyük Millət Məclisi bu mandatı verdi. Söhbət bu mandatdan verir ki, bəli.
Türk sülh məramları Qarabağa gəlsinlər və birlik mandatları verildi bununla bağlı. Türk sülh məramlarının Qarabağa gəlməsinə ehtiyac var idi mi və bu Azərbaycana nə verəcək? Türkiyə hərbi cəhətdən güclü dövlətdir. Azərbaycana dost dövlətdir. Əgər monitoring qrupunda Türk zabitləri olsa və Rus sülh məramlarla razılaşmış şəkildə o prosesə nəzarət eləsə, sonra Qarabağın Azərbaycan əhalisi yaşayacaq rayonlarına Türk sülh məramları gəlsə, əyləşsə, o deməkdir ki, Rusiya ilə Azərbaycan arasında hansısa bir mübahisəli məsələ yarananda o mübahisəli məsələni Azərbaycan və Rusiya yox, Azərbaycan üstü gəl Türkiyə Rusiya ilə birlikdə həll edəcək. Yəni bu, mən misalım şey çəkmişəm ki, mərhum Zvanevskinin bir qəribə balaca məzəli şeyi var idi, sözü vardı. O dedi ki, bazara ən yaxşı, getmək üçün ən yaxşı nəqliyyat vasitəsi tankdır. Tankda gəlirsən, dayanırsan pişaq tankabağında, şeydən soruşursan ki, satıcıdan kartof neçədir, deyir 5 manatdır. Tankın lüləsini salırsan, ona yönəldirsən, deyirsən ki, kilosu yoxsa bütün şey, rəf. O cavabı verəcək ki, bütün rəf. Yəni bu Türk ordusu həmin tankdır ki, biz gəlib satıcı ilə danışırız, yəni bunun kilosu neçədir, deyəcək ki, bütün rəf 5 manatdır. Yəni, güclü tərəfi hörmət edirlər. Türk ordusunun gücü bəllidir bütün dünyada. NATO'da ikinci ordudur Amerikadan sonra. Konvensional, yəni ənənəvi qanunla icad edilmiş silahlar sahəsində Rusiyadan güclüdür. Rusiyanın üstünlüyü təkcə nüvə raket silahıdır. O da Azərbaycana nüvə bombası atmayacaq. Məcbur olacaq, otursun, müzakirə eləsin. Biz bilirik ki, Rusiyanın, Rus sülh məramlarının BMT nizamnaməsində təlimatlarında müəyyənləşmiş hüquqlarını biz pozmaq fikrində yox. Onların vəzifəsi sülh yaratmaqdır. Onlar çalışmalıdır ki, erməni əhalisi təşkil olunsun. Erməni əhalisi arasında Azərbaycana və Azərbaycan əhalisinə qarşı qanunsuz hərəkətlər etmək istəyən insanlar zərərsizləşdirilsin. Eyni zamanda yardım göstərməlidir ki, Azərbaycan və Ermənistan əhalisi arasında insani əlaqələr bərpa edilsin. Bu da gələcək, erməni əhalisinin gələcəkdə Azərbaycanın təhlükəsi yaratması üçün güclü bir zəmindir. Sizcə bu baş tutacaq? Siz evlisiniz mi? Xeyr. Amma siz evlənmək istəyirsiniz, gəlir hansısa bir qızı sevəsiniz. Onu dağcı gəzəsiniz, onun rəğbətini qazanasınız, ona gül verəsiniz, yola salasınız. Amma indi belə otursa bilirsiniz ki, siz bilən mən evlənə biləcəm, evlənə bilməyəcəm. Amma gəlir bir qızı sevəsən, onu özü sevdirəsən, elçi göndərəsən, toyuləsən, yəni işləmək lazımdır. İndi biz də deyirik ki, əgər biz Qarabağı özümüzə qaytarıb, orada əmin amanlıq yaradıb, sülh yaradıb, münaqişəni bir dəfəlik həll etmək istəyirsə, işləməliyik.